Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli xanımlar. Bu gün sizlərə yeni gəlmiş Türkiyə istehsalı 12 parçadan ibarət və 4 dənə rəngi olan qazan dəstimizi təqdim edəcəm. Dəstimiz Vivaldi firmasına məxsusdur, əziz xanımlar. Çox gözəldir. Qupları, baxın, gördüyünüz kimi silikon quplardır, yanan, yapışan deyil. 6 millim qalınlığındadır. Yəni 6 qat qoruması var. Qupları gördüyünüz kimi, baxın, dökümdür. Qupları dökümdür. Həmçinin burada qeyd etdiyimiz kimi qapaqları, baxın, silikondur. Hər dəqiqə yerə düşəndə qırılmır. Deməli, dəstimizə daxildir, əziz xanımlar. Bir ədəd 18 sm qazan, bir ədəd 20 sm, bir ədəd 24 sm və bir ədəd 28 sm qazan, bir ədəd 26 sm karnıyarıq, iki quplu tavası, bir ədəd 20 sm tavası və bir ədəd də 28 sm tavası daxildir. Qeyd edim ki, bu qapaqlar, qazanın qapaqları tavalara da olur. Deməli, qara rəngidir, krem rəngidir, şokolad rəngidir.